Azərbaycan Premier Ligası yenidən start götürür. Xəzər Lənkəran Bakını qəbul edir. Bazar gününün yeganə maçında və az sonra komandalar oyuna başlayacaq. Qapıda bir nömrə Agil Məmmədov, 6 Vüqar Bəybalayev, 19 Elton Hüseynov, 5 Georgios Palagios, 21 Elşad Manafov, 30 Cəmşid Məhərrəmov. Önemli bir hadisədir gənc futbolçumuz üçün. Ümid edirik ki, Elnur üçün bu oyun çox uğurlu olacaq. Necə ki, bütün komandamız üçün. Xəzər Lənkəran başladı mərkəzdən oyuna. Abdullayev topu saxladı. Solo oynuyor. Çox yaxşı qərar. Vandersen. Vandersen asması. Rauf topu yüksələ bilmədi. Agil çıxartdı. Uzaqlaşdırıcı topu Elnur Cəfərov. Yerlə ötürmə Rauf'a doğru. Rauf'un zərbəsi. Xeyli geriyə ötürmə etməli oldu. Onda günah yoxdur. Burada sadəcə olaraq yaxınlığında heç kim yox idi və məcburən ötürməni etdi. Buna baxmayaraq Vandersen topu qazandı. Sadio topu Rahid üçün əla bıraxdı. Əla, daha bir əla hərəkət Sadio'dan. Elşad Manafov yaxşı oynadı. Tonkara. Xəzər Lənkəran davam edir hücuma. Daxil oldu rahat şəkildə zərbə meydançasına. Artıq qərar vermək lazımdır. Geriyə ötürmə Qalinovana. Bax bu, bax bu zərbə idi. Bu həqiqətən bir zərbə idi. Vandersen. Sürət yığır Vandersen Skardoelli. Elnur Cəfərova doğru əla ötürmə. Elnur bir toxunuşla Abdullayevi gördü. Baş hakim nöqtəni göstərir. 11 metrli zərbə zərbəsi. Böyük ehtimalla təyin olunur burada. Mübahisə var. Hakimin üstünə gedir Bakı futbolçuları. Fitsəsəni Sankonun zərbəsi top qapıdadır. Sol direyi öpüb daxil oldu topa. Tora. Sanko'nun vurduğu top. Bravo, bravo Alfred Sanko. Hesap açıldı. Daha bir sarı vərəqə Bakı futbolçusuna. Bu dəfə səhv etmirəmsə bu Ristovic'di. Bəli, Ristovic də sarı vərəqə aldı Bakı niyyətində. Bu artıq üçüncü futbolçudur. Alqışlar Sierra Leone'lı futbolçuya. Rauf ötürür topu. Rauf topu bıraktı Sadio için. Sadio Tonkara. Ötürmə zamanında Elnur Cəfərov da topu sır. Rauf Aliyev'in zərbəsi. Galin Ivanov'un özür istəyən zərbəsi. Bravo. Bravo Xəzər Lənkəran. Hesab dəyişdi. Sağ cinahdan təşkil olmuş hücumun sonunda. Galin Ivanov. Mövsümdə ikinci golunu vurur. Tam nəzarətsiz qalmışdı Galin. Burada Rauf Əliyevin oyununu qeyd etmək lazımdır. Topu Sadio üçün çox yaxşı bıraxdı. Sadio ardıcıl ikinci oyunda asist edir. Ristovic'in zərbəsi Cahangir Həsənzadə oyunun ilk sevi Xəzər Lənkəran qapısından. Tonkara top qazaldı mərkəzdə. Sadio Tonkara topladı. Rauf Əliyev açılır sağ cinahdan. Rauf ötürülür top. Geri oynamaq var yenə də Sadio ilə. Rauf hələ də topladı. Bir oyunçunu keçdi Rauf Əliyev. Bu Elşad Manafov da amma gənc müdafiəçi sona qədər mübarizə aparıb. Rauf'un daha çox getməsinə imkan vermədi. Sol cinahla Xəzər Lənkəran davam edir. Vandersen. Elnur ilə oynamaq olar. Elə də edir. Elnur Cəfərov topladı. İmkan vermə. Vermədi. Topun meydandan çıxmasına Elnur topladı. Daha bir futbolcuya keçdi. Zərbə vurmaq olur. Elnur! Tarixi gol vuruldu Xəzər Lənkəran stadionunda. Əhsən. Lənkəran yağışı altında Lənkəran golu. Elnur Cəfərov. Eytimad belə doğruldular. Əhsən Elnur Cəfərov. Bu oyunda artık bir neçə dəfə buna etmişdi. Topu qəbul etdi sol cinahda. Daxil oldu cərimə meydançasına. Futbolçuları rahat şəkildə keçdi. Və topu toru ünvanladı. 17 yaşlı Elnur Cəfərov. Xəzər Lənkəran tarixində belə düşünürəm ki, gol vuran ən gənc futbolçu kimi də tarixə düşəcək Elnur. Bu statistikanı sonra dəqiqləşdirərik. Amma indi isə hesab 3-0. 44-cu dəqiqə Xəzər Lənkəran Elnur Cəfərovun vurduğu goldan sonra hesab arasında fərqi artırdı. Oyun devam edir. Oyun devam edir. Xəzər Lənkəran ilk hissədən sonra 3-0 hesabıyla öndədir.
Şu fasileden sonra görüşürüz. Hazırlayan Kerem Öğüç, başı 0. Fasile. İkinci golü Galin Ivanov vurdu. Sadio Tonkar'ın ötürmesinden sonra üçüncü gol ise Hazır Lenkeran'ın genç üzvü Hazır Lenkeran'ın getirmesi Elnur Ceferov vurdu. 3-0 ve oyun devam eder. Rauf Aliyev. İki futbolcunun kesir Rauf, ona karşı Palagöz. Rauf Aliyev topu da özlü diyesin. Vurmak ister zerbeni. Rauf'un zerbesi Agil Memmedov. Topu bu defa kaytarabildi. Bir kadar uğursuz olsa da Bakı için her şeyi yaxşı kurtardı. Sağ cünahlar Rahid Emirguliyev ile növbəti ucumuna çıxır Xəzər Lənkəran. Rahid bir futbolçudan keçdi. Geriye ötürüm Abdullayev'a. Elnur Abdullayev'in zərbəsi öz tərzində. Wanderson. Elnur Cəfərov. Allah ya, onda Eltun Hüseynov'dan Elnur topladı. Onun ötürməsi Rauf'a doğru. Son müdaxilə kimdən idi? Rauf Əliyev'dən. Tiyagodan. Allah diyagona ötürmə Raid'a doğru. Raid'in önü boşlu. Özü yerinə yetirdi zərbəni. Yaxın güncə doğru. Agil Məmmədov ayağına reaksiya verdi bu topa. İndi isə Bakının heyətində növbəti bir əvəzləmə. Qalin Ivanov. Mübarizə apardı Yunan müdafiəçi ilə amma Bakı davam edir ucumlu sol cinahla. Muran Qurbanov dabanla ötürmə. Özünü atdı. Bəli, penalti təyin edildi. İki cəhddən qazandı penaltini. Nurlan Novruzov bir dəfə özünü atdı, atmaq istədi yerə. Bax belə oyunun 75-ci dəqiqəsi. Cahangir Həsənzadə. Bravo Cahangir. Əla, Xəzər Lənkəran qapısı Cahangir Həsənzadə oyunda ikinci sevin etdi. Bu dəfə penalti və bu dəfə də uğurlu. Bravo, bravo. Bu oyunda Xəzər Lənkəran bütün mövqələrdə əla təsir bağışlayır. Özünə daim rəqib müdafiəçilərini çəkən oyunçulardandır Qalin. Ben de onun yerine Fernando Gabriel daxil olur. Anderson Scarduelli. Mureller. Hava getti Scarduelli. Topu Elnur Abdullah götürdü. Elnur Xeyli saxladı. Yine topu Elnur'un zərbəsi. Qola çox bənzəsə də top kapının yanından keçdi. Sadio yenə də topu qazandı sağ cinahda. Yenə də çox rahatlıqla rəqibi geridə qoydu Sadio. Ötürməsi yerlə. Abdullah özünü getirdi. Arkada Sanko var. Sanko. Çok yaxşı oynadı Sanko burada. Sadece əla ötürmə. Yerlə növbəti ötürmə ama burada iki Bakı müdafiəsi var. Ötürməni bir qədər güclü vermək lazım idi. Gabriel topu kazandı. Rahid əla müdaxilə. Wanderson. Elnur Cəfərov. Elnur topladı. Elnur. Bu təmiz penaltidir. Bu təmiz penaltidir. Elnur Cəfərov. Bu oyunda kazanmış penaltini de əlavə etdi öz aktivinə. Süper. Bir qədər deyəsən əzələsini dartı. Dərhal ona yardım göstərilir elə komanda yolaşıları tərəfindən. Bu əzələlər Xəzər Lənkəran üçün çox dəyərli əzələlərdir. Onları qorumaq lazımdır. Oğuz Çətin. Stadion artıq Elnur deyir. Ama Elnur alkışlarla cevap verir onlara herhalde. Böyü var, kiçiği var ve indi Rauf Aliyev yerine getirecek penaltini. Oyunun 79. dakikasında Rauf Aliyev Agil Memmedov'a karşı 4-0. Nihayet. Rauf 7 turluk fasileni 7 turluk fasileden sonra penaltiden olsa bile rəqib kapısına yol tapdı. Komandan kapitanı Horvat sığortalama çalışır o mövgeni. Efren İsmailov yerle ötürmə. Fernando yoxlamağı var. Fernando'nun zərbəsi düz qapısının üstünə. Gəlin son ucunu da izləyə Bakıdan. Artıq
Başa çatmaq üzrə de oyun. Bəli, bu qələbə də qol buraxmadan sona çatdı. Və Xəzər Lənkəran 4-0 hesabı ilə Bakını məğlub etdi. Sağ olun, həmişə futbolda.